Əhlülbeyt içində imamət inancı. Keçmişə doğru biraz da hərəkət etsək, ey şiə qardaşım, görərik ki, təkcə səhabələr və ya ilk şiə kütlələri deyil, ümumiyyətlə Əhlibeytin öz böyükləri, öz imamları belə bu mürəkkəb imamlıq etiqadından tamamilə xəbərsiz olublar. Buna ən bariz misal Zeydilərin imamı Zeyd bin Əli ilə İmam Sadiqin tərəfdarı Əbu Cəfər Əl-Əhval arasında keçən o məşhur mübahisədir. Şiə kitablarında səhih sənədlərlə rəvayət edilir ki, Zeyd Əl-Əhvala qəzəblə soruşur. Mənə çatan xəbərə görə sən iddia edirsən ki, Məhəmmədin ailəsində itaəti fərz olan bir imam var. Əl-Əhval cavab verir. Bəli, doğrudur və sənin atan Zeynulabidin də onlardan biri idi. Zeyd heyrət və qəzəb içində cavab verir. Axı bu necə ola bilər? Atam mənə bir loğma yemək verəndə isti olmasın deyə onu əli ilə soyudardı. Səncə o məni bu dünyanın kiçik bir istisindən qorumağa bu qədər şəfqət göstərsin, amma məni cəhənnəmin o əbədi istisindən qorumağa şəfqət göstərməsin? Sənə öyrətdiyi dinin bu ən vacib əsasını öz doğma oğlundan niyə gizlətsin? Əlbəttə ki, Əl-Əhvalın buna verdiyi o zəif cavabın güya atan sən qəbul etməyib cəhənnəmə düşəsən deyə qorxurdu, heç bir məntiqi əsası yoxdur. Bizim üçün önəmli olan Zeyd bin Əli kimi Əhlibeytin o böyük nümayəndəsinin bu cür təyin olunmuş, nəsildən nəsilə keçən məsum imamlıq fikrindən tamamilə xəbərsiz olmasıdır. Və o tək deyildi. İmam Həsənin nəvəsi Abdullah da Küfədən gələn bir şiəyə Kəbənin yanında and içərək deyirdi ki, bu binanın Rəbbinə and olsun ki, onların imam haqqında dedikləri batildir. Tarixin özü də bu həqiqəti təsdiqləyir. Əhlibeytdən bir çox böyük zat əllərinə qılınc alaraq zalim hakimlərə qarşı üsyan etmiş, ədaləti bərqərar etməyə çalışmış və insanları birbaşa özlərinə itaət etməyə çağırmışdılar. Əgər onlar öz dövrlərində onsuz da itaəti vacib olan Allah tərəfindən təyin edilmiş başqa bir məsum imamın mövcudluğuna inansaydılar, heç vaxt özlərinə itaətə dəvət etməzdilər. Zeyd bin Əli Əməvi xəlifəsinə qarşı üsyan etdi və şəhid oldu. O, qardaşı İmam Baqirə qəzəblə deyirdi. İmam, evində oturub pərdələri çəkərək cihaddan çəkindirən şəxs deyil, İmam, öz cəmaatını qoruyan, Allah yolunda haqqı ilə cihad edən şəxsdir. İmam Həsənin nəticəsi Ən-Nəfs Əz-Zəkiyyə ləqəbli Muhammed bin Əbdullah isə Abbasi xəlifəsi Əbu Cəfər Əl-Mənsura qarşı üsyan etdi. Onun ailəsi onun hədislərdə müjdələnən Mehdinin olduğuna inanırdı. Və ən maraqlısı odur ki, bütün Bəni Haşim, o cümlədən İmam Cəfər Əs-Sadiqin öz oğulları Musa Əl-Kazım və Əbdullah da ona beyyət edib onun ordusunda vuruşmuşdular. Əgər o dövrün həqiqi imamı Cəfər Əs-Sadiq idisə, onun öz oğulları necə olur ki, başqa birinin imamlığına, mehdiliyinə beyyət edib onun bayrağı altında döyüşürdülər? Bütün bu hadisələr tək bir şeyi göstərir. O dövrün Əhlibeytinin böyük əksəriyyəti bugünkü 12 imam əqidəsindən tamamilə xəbərsiz idilər. Onlar imaməti ilahi bir təyinat deyil, zülmə qarşı üsyan edib, qılıncı ilə haqqını tələb edən hər bir Əhlibeyt üzvünün haqqı hesab edirdilər. Hətta İmam Cəfər Əs-Sadiqin özünün belə bu iddiaları şiddətlə rədd etdiyinə dair şiə kitablarında səhih rəvayətlər mövcuddur. Bir rəvayətdə Zeydilərdən 2 nəfər onun yanına gəlib soruşur. Sizin aranızda itaəti vacib olan bir imam varmı? O qəti şəkildə cavab verir. Xeyr, onlar bəs filan kəs kimi etibarlı adamlar sənin belə fətva verdiyini deyirlər. Dedikdə isə imam qəzəblənir və mən onlara belə bir şey buyurmamışam deyir. Başqa bir rəvayətdə isə ona Əbülxattab adlı ifratçı bir tərəfdarının göydə də yerdə də ilah odur ayəsini, yəni imam odur şəklində təfsir etdiyini xəbər verirlər. İmam Sadiq bu sözləri eşitdikdə o qədər qəzəblənir ki, deyir: Xeyr, Allaha and olsun ki, onunla heç vaxt eyni evin damı altında sığınmaram. Onlar, yəni bu cür iddia edənlər Yəhudilərdən də, Xristiyanlardan da, Məcusilərdən də daha şərlidirlər.
Allaha and olsun ki, əgər mən Kufə əhlinin mənim haqqımda dediklərini təsdiqləsəm, yer üzü məni udar. Mən məmluq bir kölədən başqa birisi deyiləm. Heç bir şeyə nə zərər, nə də fayda verməyə qadir deyiləm. Bu sözlər hər şeyi izah edir. İmam Cəfəri Sadiq israrla özünün o cür fövqəlbəşər bir imam olduğunu inkar edirdi. O, Mədinədə sünnət əhlinin arasında yaşayırdı və Mədinə əhli də onu özlərindən biri, böyük bir sünnət alimi kimi tanıyır və sevirdi. Əgər o həqiqətən də bugünkü şiyələrin iddia etdiyi o ifratçı fikirlərə sahib olsaydı, o dövrün alimləri onu mütləq bidətdə ittiham edərdilər. Lakin onlar bunu heç vaxt etmədilər. Çünki onlar İmam Cəfərdən bu cür iddialar eşitməmişdilər. İmam Zeynulabidin də öz zamanındakı ifratçılara xitabən deyirdi: Ey Əraq əhli, bizi İslam sevgisi ilə sevin və bizi layiq olduğumuzdan yuxarı qaldırmayın. Başqa bir rivayətdə isə daha da kəskin danışaraq deyir: Bizə olan sevginiz o həddə çatdı ki, artıq sizin bu sevginiz bizim üçün bir utanc oldu. Əlbəttə, Şia alimləri bütün bu açıq-aşkar rəvayətləri yenə də o universal dərmanla, təqiyyə ilə izah etməyə çalışırlar. Güya imamlar bütün bu sözləri qorxularından öz həqiqi inanclarını gizlətmək üçün deyirdilər. Lakin gəlin bir daha düşünək. Əgər bugün Şia məzhəbi öyrədir ki, imamət etiqadı dinin ən zəruri əsasıdır və onu təsdiqləməyən kafirdir, əbədi cəhənnəmlikdir, necə olur ki, Allahın yer üzündəki höccəti olan o məsum imamlar dinin bu ən vacib əsasını gizli saxlayıb, yalnız özlərinin xas tələbələrinə pıçıltı ilə təbliğ edirdilər və yerdə qalan bütün müsəlmanları bu zəruri bilikdən məhrum edərək onların əbədi olaraq cəhənnəmə getməsinə razı olurdular. Bu dərin ziddiyyəti Zeydi imamı Əl-Qasim bin İbrahim Ər-Rəssi 3-cü əsrdə çox gözəl ifadə etmişdi. O, rafizilərə xitabən deyirdi: Sizin iddianıza görə sizin o gizli imamınız öz əhl-i beytinə belə nəsihət etməkdən çəkinir. Halbuki, onun cəddi Peyğəmbər heç kimdən çəkinmədən bütün Qureyşin, hətta Əbu Cəhlin və Əbu Ləhəbin qarşısında haqqı bəyan etmişdi. Sizin imamınız öz əhl-i beytini Peyğəmbərdən daha şərli hesab edirmi ki, onlara nəsihət etməkdən bu qədər qorxur? O, əhl-i beytin böyüklərinin, Zeyd bin Əlinin, Ən-Nəfs Əz-Zəqiyyənin, onun qardaşlarının adlarını bir-bir sadalayır və soruşur: Sizcə bütün bu böyük, fədakar, zahid insanlar hamısı haqqı bilməyəcək qədər cahil, bildikdə isə ona həsəd edəcək qədər alçaq idilərmi? Bütün bu suallar bugün də öz cavabını gözləyir. Və bu sualların yeganə məntiqi cavabı budur ki, o ilk dövrlərdə Əhl-i Beytin özü içində belə bugünkü 12 imam əqidəsi mövcud deyildi. Bu inanc tarixən, tədricən və çox vaxt şiəliyin öz daxilindəki dərin parçalanmalar və böhranlar nəticəsində formalaşmışdır.